İki il öncə vətən müharibəsinin 11-ci gününə nəzər salaq. Mənzərə eynidir. Ordumuz iri addımlarla zəfərə doğru irəliləyir. Ermənistan silahlı qüvvələri isə bundan hiddətlənərək xain əməllərini davam etdirirdi. 2020-ci il oktyabrın 7-sinə keçən gecə bütün cəbhə boyu döyüşlər davam edirdi. Ermənistan silahlı qüvvələri hərbi cinayətləri imza ataraq, həmin gündə Tərtər, Bərdə, Ağdam, Ağcabədi, Füzuli və Cəbrayıl rayonlarının kəndlərini atəşə tuturdu. Cəbhənin müxtəlif istiqamətlərində qoşunlarımız ötən günlərdə qazanılan nailiyyəti genişləndirmək məqsədi ilə döyüş əməliyyatları aparırdı. Qarşılıqlı artilleriya atışları olurdu. Düşmənə endirilən artilleriya zərbələri nəticəsində Ermənistan silahlı qüvvələrinin müşahidə məntəqələri, döyüş texnikaları məhv edilir, qarşı tərəfdən çoxlu sayda ölən və yaralananlar olurdu. Düşmən bölmələrinin şəxsi heyəti döyüş mövqelərini öz başına tərk edərək fərarilik edirdi. Azərbaycan ordusunun qənimət olaraq ələ keçirdiyi daha bir texnikalardan Ərzaq çatışmazlığı, döyüş sursatları və yanacaq təminatında ciddi problemlər yaşayan Ermənistan silahlı qüvvələri təşviş içində idi. Elə həmin gün ordumuz müəyyən olunmuş istiqamətlərdə irəliləyərək yeni dayaq məntəqələrini azad etməklə ərazini düşmən qüvvələrdən təmizləmişdi. Cəbhənin müxtəlif istiqamətlərində gedən döyüşlər zamanı qoşunlarımızın atəşi nəticəsində düşmənin 10 ədəd tankı, 6 ədəd D-20 topu, 1 ədəd Akasiya üzü yeriyən artilleriya qurğusu, 30 ədəd avtomobil texnikası və xeyli sayda canlı qüvvəsi məhv edilmişdi. Oktyabrın 7-sində Prezident İlham Əliyev CNN Türk və Euronews televiziyasına müsahibə vermişdi. Artıq 11 gün idi ki, dünyanın diqqət mərkəzində idik. Verilən bəyanatlar, siyasi və hərbi müstəvidə qazanılan uğurlar davam edirdi. İstər döyüş meydanında düşmənə, istərsə də oyun meydanlarında rəqibə dərs verdik. Vaxtı ilə müxtəlif arenalarda Azərbaycanın gücünə şübhə edənlər indi heyranlıqla bizi izləyirlər. Şəlalə Ağaşirinova, ATV Xəbər.